Da salam arz edirəm. Sağ Tamam, olun. tamaşaçılara da salam arz edirəm. Bugün inşallah bir dənə yer fındığı ilə istəyirəm. Bizə bir yemək lazım. Yemək, yəni eyni bir bizim qara bəli. Bir dənə qara yoxçu xuruşd. Amad eləyəm ki inşallah yaxşı. Eydidə bulan sıfırlan olsun. Bəli, bulan. Çox da gözəl. Bizim beslə yer fındığı varımızdır. Nə qədər? Nəfəri onun 25 qramdır. 25 qram. 25 qram odur. Bizim anarımızın sosu vardı. Bəli. Besla özümüz de anar deyirik. Nar sosu. Nar sosu. Bəd bizim sirkəmiz vardı. Bəli. Lumusumuz vardı. Limonşirəsi. Bəd bizim şəkərimiz vardı. Bəli. Soğanımız vardı. Yağımız vardı ki, yağı, zeytun yağı ilə mən çox zad edirəm. Bir də bizim toğumuz vardı. Bəli. Bizim toğun həm sinəsin, döşünə eləyə bilərlər, həm buddan eləyə bilərlər. Amma sümüksüz olsun. Sümüksüz olsun. Bəli. Bunu mən dadlandırmışam əvvəldə. Soğukluqda qoymuşam, soğan vurmuşam, zəfəran vurmuşam, biber vurmuşam, duz vurmuşam. Bəli. Bəd lumu suda. Əlavə edeyim siz və soyuducuda. Bəli, soğuk suda qoymuşam bura. Bəli. Əlavə mənim sizin xidmətinizdə var. Əziz tamaşaçılarımız da resepti görürlər ekranlarda. Bəli, nələr lazımdır bu qara üçün? Bizim fəqat bu yer zadı, beslə fındığı. Yer fındıqlarının qabıqlarını gərək, alıbsız. Qabıqlarını alaq, ondan sonra gətirək bunu çərx eləyək. Bəli, yəni çəkirik. Yəni incə-incə çəkirik eləyək, ondan sonra şuru eləyək işimizi. Bəli, yaxşı. Biz əvvəlin seri soğanımızı incə tökərik. Bəli, çox incə-incə vurmuşam soğanları. Bəli. Və qızardırıq. Soğanlarımızı qızardandan sonra inşallah qoymunu qızardın. Qızardandan sonra biz nəmin eləyəcük, gətirəcük fındıqlarımızı, o ki çərx eləmişik, beslə maşın eləmişik, çəkməliyik. Çəkmişik. Bəli, onları əzmişik, belə deyək. Bəli, əzmişik də. Mən də bunu üçün əlimlə xırda-xırda eləmişəm. Bunu gərək çox xırda eləyəsən ki, heç dişin altında bilinməyə. Dişin altında bilinməyə. Yaxşı. Bəli, biz soğanımız bir, demək o qızılı rəngini alsın. Bəli, bir qolay qızartmırıq. Çox qızartmayacaq. Bir rəngi dəyişsin. Bunun rəngi qəydəcək. Rəngi qəydəndən sonra biz nə eləyəcəyik? Nə eləyəcəyik? Badamlarımızı mən burada çəkmişəm. Siz çəkibsiz, hazırdır. Bəli, bu şəkildə. Bunu istəyirəm ki toz kimi. Bəli, toz kimindir. Bunu istəyirəm ki, bununla onu da bir qovuracağıq. Bir açsa qovuracağıq. Bəli. Eyni fincan ki, biz özümüz pişiririk. Qoz besla, qərəsi. Biz qozla pişiririk, doğrudur. Bəli, biz qoz qərəsini qoymuşuq kənara ki, bunu onun yerinə. Bəli, biz qoz yerinə, bəli, yemək yer fındığından bir serilər var, mən baxırdım zada. Deyirlər ki, övdə otururuq. Baba, şayad bizim heç pulumuz yoxdur əndazə. Qoz alaq, gətirək pişirək. Bəli, eləyə bilərlər ki, bunun da ucuzluqdur. Bir də ki, xəsiyyətləri də fərqlidir. Bəli, bunun vitamin B vardır. Bunun bu, da B qrupu vitaminləri içərisində var. Bir də o yağlı dənə olduğu üçün. Bəli. Müxtəlif, demək, qrup vitaminlər, minerallar var içərisində. Bəli, bulan, besla, bunun şayad deyim, qozdan çoxdur. Bəlkə də məhzə, faydaları. Faydaları. Amma qoz daha ləzzətli olur. Mən belə düşünürəm. Bəli. Xan Musəvi, bu da bir deneyimdir deyək də. Bu da bir təcrübə. Bəli. Bir də bu da bir başqa təcrübə. Ola bilər. Mən bilirəm ki, siz yer fındığını sevmişsiniz. Bir də o tərcih məsələsidir. Elə deyil, siz yer fındığını sevmişsiniz. Sevmirəm. Nə, bunlardan çökündür. Qədim ki, yoxudur, yer fındığı cürərdilər. Qadim ki, yox cənab fənay, qozsuz olar, yer fındığı qozdan sonra gəlibdir. Gəlibdi. Qoz ənənəvi şəkildə var. İranda olub, aha, bir də şimal bölgəsində hər zaman qoz olub, bizim bu hazırladığımız qarada, fincan dediyimizdə şimal bölgəsinə aid şimal bir bölgə, yeməkdir. Bəli, bəli, bəli. Orada da hər zaman qoz olubdu, amma mən elə bilirəm ki, bir yer bizim əsas o ağaclarımızdan da bizim. Bizim dağlıq deməli bölgələrimizdə, bəli, bəli, dağlıq yerlərimizdə hər zaman qoz olub. Ümumiyyətlə bizim məntəqənin o yerli, bəli, o ağaclarından da qoz. Bəli. Azərbaycan Respublikasında daha belə. Amma elə bilirəm yer fındığı
bizim yerli bitkilerimizden değil. Mən elə bilirəm sonra bizə. İndi də elə bilirəm Qəzvin məntəqəsində çox əkilir. Yox, bizim məntəqədə də çox olar. Ya Sarab Kinan var. Bəli, Sarabda da var o. Qoz yoxudur. Mən fındıq yemişəm. Mənim məsələn 50 yaşım var. Bəli. Yəni siz deyirsiniz ki, Sarabda qoz ağacı olmur. Qoz ağacı var. Bəli, bundan sonra biz görmüşük. Ondan qabaq yox idi. Bəli, bunu mən ondan qabaq